Dövlət Turizm Agentliyi otellərdə növbəti dəfə monitorinqlər aparıb təfərrüatlara əməkdaşımız Samir Oruç danışacaq. Monitoringlərdə pandemiya dövründə fəaliyyət göstərən otellərdə işçi heyətin və qonaqların təhlükəsizliyinin təmin edilməsi üçün tələb olunan gigiyena və sanitariya tədbirlərinin tətbiq edilməsi səviyyəsi yoxlanıldı. Giriş hissədə müştərilər üçün məlumat verici lövhələr yerləşdirilib və daxil olan hər bir müştərinin mütləq şəkildə ilk əvvəl temperaturu ölçülür. Və həmçinin oteldə müştərilərdə və yaxud da personalda hansısa bir simptomlar aşkar olunarsa, onun təcrid olunması üçün COVID-19 paketi var. Ötən ilin avqustun 24-dündən bu vaxta qədər 374 oteldə ümumilikdə 11244 monitoring aparılıb, 213 cərimə tətbiq edilib. Otaqlardakı vəziyyət 287 nömrəli qərara əsasən tam riayət olunur, dekor vasitələrdən istifadə olunmamaqdadır. Özünüz də gördünüz ki, spirt və qoruyucu maskalar daxil olduğumuz bütün otaqlarda var idi. Otellərin əksəriyyətində bütün mərtəbələr fəaliyyət göstərmir. Belə ki, yalnız müştərilərin azlığı səbəbindən bir neçə mərtəbədə xidmət göstərilir və xidmətin məhdudlaşdırıldığı mərtəbələrdə karantin otaqları var. Belə ki, bu otaqlarda əgər xəstəliklə bağlı hər hansı şübhə və ya simptomlar aşkarlanarsa, həmin müştərilər məhz bu otağa yerləşdirilir və yalnız analizin nəticəsi bəlli olandan sonra otağı tərk edə bilərlər. Ənənəvi fəaliyyət istiqamətlərlə yanaşı həm də işğaldan azad olunan torpaqlarımızın turizm potensialının dəyərləndirilməsi məqsədi ilə yeni strategiya hazırlanıb. Burada strategiyanın bir sıra məqamlar var. Bayaq dediğim gibi infrastruktur məsələləri var, turizm marşrutları məsələsi var, yerli bələdçilərin hazırlanması məsələsi var. Orada ümumiyyətlə işarələnmə sisteminin qoyulması, təhlükəsizlik məsələləri təbii ki, ətraflı qeyd olunur. Bələdçilərlə bağlı biz proqramı artıq başlamışıq. Bu bələdçilərlə bağlı proqram demək olar ki, həyata keçirildiyi ilkin mərhələsi 4 təlim keçirildi. 4 təlimdə müxtəlif Qarabağın müxtəlif istiqamətləri ilə bağlı məsələlər müzakirə olundu. Burada həm onların mətbəxindən tutmuş, ayrı-ayrı spesifik rayonların turizm imkanlarına qədər müzakirələr aparıldı. Amma bu hələ ki başlanğıcdır. Proqramın icrasına yaxın vaxtlarda başlanılacaq. Samir Oruç, Fərəc Babayi, Xəbərlər.